بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. رواية الدرشي أبو العباس سهل بن سعد الساعدي رضي الله عنه demiştir. Bir nefer Peygamber sallallahu aleyhi ve sellemin yanına gelip dedi: Ya Resulullah, mene öyle bir emel öğret ki, ben onu yerine getireceğim takdirde beni hem Allah sevsin hem de insanlar. Peygamber sallallahu aleyhi ve sellem buyurdu: Dünyaya könül bağlama, Allah seni sevsin. İnsanların elindekine de göz dikme, İnsanlar seni sevsin. Bu hadiste dünyaya könül bağlama, yani zahid ol deyilir. İbn Teymiyye rahimehullah zahidlik kelimesine böyle tarif vermişti: zahidlik, ahirette fayda vermeyen her bir emeli terk etmekti. Şeyhülislam rahimehullah'ın bu tarifindeki kast edilen faydasız emeller 4 kısımdı: haramlar, mekruhlar, şübheli şeyler ve bir de ihtiyacdan artık mübah işlerle meşgul olmak. Ebu Müslim el-Havlani rahimahullah demişti: zahidliği tehce haramları ve israf sayılan emelleri terk etmek demek değil. Dünyadaki esil zahidliği odur ki, sen öz elinde olanlara yok, Allah'ın elinde olanlara ümit bağlayasan. Üstelik başına bir musibet geldiği zaman Allah'tan onun savabını umansan ve onun kıyamet günü əvəzini alacağına ümit bəsləyəsən. İmam Əhməd rahimehullah'tan 1000 dinarı olan adam zahid sayıla bilər mi? Soruşduqda o deyərmiş: bəli, sayıla bilər. Bir şərtlə ki, bu pul artdıqda sevinməsin, azaldıqda da kədərlənməsin. İmam Əhməd rahimehullahın bu sözündən aydın başa düşülür ki, zahid olmaq üçün dünya malından imtina etmək, nimdaş paltar geymək, çox kasıb görünmək və s. bu kimi işləri etmək şəriətə ziddir. İnsanın qəlbində zahidli olmalıdır. Zahirən isə gözəl görünmək bəyənilən əməllərdəndir. Gözəl görünmək müminə yaraşan xislətlərdəndir. Necə ki, hədislərin birində sahabə Peyğəmbər sallallahu aleyhi və səlləmdən: adam libasının və ayaqqabısının gözəl olmasını xoşlayır, bu təkəbbürlükdürmü? Deyə soruşduqda o belə cavab vermişdi: Allah gözəldir və gözəlliyi sevər. Təkəbbürlü isə haqqı danmaq və insanlara xor baxmaqdır. Peyğəmbər sallallahu aleyhi ve sellem bu sözü ilə sahabələrinə gözəl geyinməyi və yaraşıqlı görünməyi məsləhət görür. Bu dəlildir ki, adamın libası, ayaqqabısı və ümumiyyətlə geyimə aid hər bir şey gözəl olmalıdır. Lakin bütün bunlar onu israf etməyə, təkəbbürlük göstərməyə, özünü dartmağa, ələl xüsusda ibadətdən yayındırmağa səbəb olmamalıdır. Bu xüsusda Rasulullah sallallahu aleyhi ve sellem belə buyurmuşdu: İsrafa yol vermədən və təkəbbürlük göstərmədən yeyin, için, sədəqə verin və istədiyinizi geyinin. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem gözəl və təmiz libaslar geyinər, həmişə saçlarını darayar, dişlərini misvakla təmizləyər və beləcə gözəl görünməyi xoşlayardı. Lakin bütün bunlarla yanaşı, qəlbini o gözəlliyə bağlamazdı. Rasulullah sallallahu aleyhi ve sellem dünyaya könül bağlayan kimsələrdən olmamışdı. Hədislərin birində İbn Məsud radiyallahu anhu rəvayət edir ki, bir dəfə Peyğəmbər sallallahu aleyhi ve sellem həsirin üstündə uzanıb yatdı
və həsir onun böyrünə iz saldı. Uyandıqda mən əlimi onun böyrünə sürtə-sürtə dedim. Ya Rasulullah, izin ver, sənin rahatlığın üçün bu həsirin üstünə yumşaq bir şey sərim. Onda Rasulullah sallallahu aleyhi ve sellem belə buyurdu. Mənimlə dünyanın məsəli, ağacın kölgəsi altında dincini aldıqdan sonra o kölgəliyi tərk edən atlının məsəlinə bənziyir. Başqa bir hədisdə Ayşə radiyallahu anh demişdi, bir dəfə ənsardan olan bir qadın mənim hücrəmə daxil oldu və Peyğəmbər sallallahu aleyhi və səlləmin döşəyinin sadəcə qalın bir parça olduğunu gördü. Sonra qadın evinə gedib, Peyğəmbər sallallahu aleyhi və səlləmə içi yunla doldurulmuş bir döşək göndərdi. Peyğəmbər sallallahu aleyhi və səlləm gəlib o döşəyi görəndə mənə dedi, onu yiyəsinə qaytar. Ey Ayşə, vallahi əgər mən diləsəydim, Allah dağları mənim üçün qızıla və gümüşə çevirərdi. Yenə bir hədisdə rəvayət edilir ki, Ömər ibn Xattab radiyallahu anh demişdi, bir gün mən Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəldim. Həmin vaxt o, həsirin üstündə uzanmışdı. Əynində də izardan başqa bir şey yox idi. Sonra o qalxıb oturdu. Həsir onun çiyninə və böyrünə iz salmışdı. Mən onun otağına nəzər salıb, 4 ovuc arpa, bir o qədər akasiya ağacının qabığı və bir də aşılanmış dəridən başqa bir şey görmədim. Onun bu halını görəndə mənim gözlərim yaşla doldu. Peyğəmbər sallallahu aleyhi və sələm dedi, niyə ağlayırsan, ey Xattabın oğlu? Mən dedim, niyə də ağlamayım, ya Rasulullah? Gör həsir sənin bədənini nə hala salıb. Otağında da bu gördüklərimdən başqa bir şey yoxdur. Qeysər və Xosrov cah cəlal içində yaşayır. Sən isə Allahın seçdiyi bir rəsul olduğun halda belə şəraitdə yaşayırsan. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, ey Xattabın oğlu, istəmirsən ki, dünya onların, ahirət isə bizim olsun? Burada bir haşiyə çıxaq, sonra mövzumuzu davam edərik. Qeyd etmək lazımdır ki, bu dünyada haram buyurulanlar insana gözəl görünsə də, zahid olmaq, başqa cür desək, Allahın sevgisini qazanmaq üçün onlardan uzaq durmaq vacibdir. Məsələn, kişilərin ipək libas geyinməsi barədə Peyğəmbər sallallahu aleyhi və sələm demişdi, bu dünyada ipək geyinən kəs ahirətdə onu geyə bilməyəcək. Digər bir hədisdə o demişdi, ipək və zərxara geyinməyin, qızıl və gümüş qablarda su içməyin, belə qablarda yemək də yeməyin. Çünki bütün bunlar kafirlərə dünyada, sizə isə ahirətdə nəsib olacaq. Yenə bir hədisdə o demişdi, kim bu dünyada şərab içər və tövbə etməzsə, ahirətdə içənlərə ləzzət verən şərabdan məhrum olur. Mövzuya dair bir incə məqama da toxunsaq, yerinə düşər. Burada Allahın sevgisini qazanmaq üçün dünyaya könül bağlamamaq sünnəyə riayət edən adama aiddir. Hər adama aid deyil. Əgər adam bidət əhlidirsə, Allahın sevgisini qazanmaq istəyirsə, o zaman ona dünyaya könül bağlamamağı nəsihət etməklə yanaşı, bidəti də tərk etməyi buyurmaq gərəkdir. Necə ki, Ali İmran surəsinin ayəsində buyurulur, əgər siz Allahı sevirsinizsə, mənim yolumu gedin ki, yəni sünnəyə əməl edin ki, Allah da sizi sevsin və günahlarınızı bağışlasın. Allah bağışlayandır, rəhimlidir. Sonda hamımızın adından Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik.
اللهم إنا نسألك فعل الخيرات وترك المنكرات وحب المساكين، وأن تغفر لنا وترحمنا، وإذا أردت فتنة قوم فتوفنا غير مفتونين، ونسألك حبك وحب من يحبك وحب عمل يقربنا إلى حبك. اللهم yaxşı işlər görməyimizi, pis əməllərdən çəkinməyimizi, kasıbları sevməyimizi, bizi bağışlamağını, bizə rəhm etməyini və hər hansı qövmə bəla göndərmək istədikdə, bəla bizə toxunmazdan əvvəl canımızı almağını səndən diləyirik. Sənin məhəbbətini və səni sevən kimsələrin məhəbbətini qazanmağımızı, abelə sənin məhəbbətinə yaxınlaşdıracaq hər bir əməli sevməyimizi səndən diləyirik. سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك.